Biri vardı, biri yoxdu. Uşaqlıqdan öyrənirik bir şeylərin yoxluğuna. Nələrinsə azlığına, nələrinsə çoxluğuna. Kimisinin pulu yoxdu. Bir qarın aç, bir qarın tox. Kimisinin pulu çoxdu. Xəstə yatır yatağında. Var dövlətin qabağında, zavallının çarəsi yox. Uşaqlıqdan başlayırıq nələrisə itirməyə. Sonra həyat budur deyib, başlayırıq ödən bəhanələr gətirməyə. Kiminin vardı anası, dəyərini bilmir onun. Kimi də gözyaşı tökür, sarılacaq anası yox. Dərdlərinə yanası yox. Kiminin də anası var, evlənəcək yaşa gəlib, istəməyə atası yox. Ailələr var, bir balası olsun deyə gecə gündüz dua edir. Analar var balayı üçün, həyatını riskə gedir. Eləsi var, körpəsini kimsəsizlər evinə atır. Çox böyük günah batır. Səbəb nədir? Hamı oğlan gözləyirmiş, uşağa gəlib qız olubdu. Bu da evdə söz olubdu. Nə deyəsən beləsinə? Bəzən də tam tərsi olur. Övlad atır atasını, anasını. Lənət olsun beləsinə. Dünyalara dəyişmərəm mən atamın, mən anamın saçının bir tək dilini. Öpün atananızın cənnət qoxan əllərini. Əgər sağsa, əgər onun əllərindən öpmək mümkün olacaqsa, adam var ki, çöldə gəzir, günahın içində batır, adam var ki, günahı yox, illərlə içərdə yatır. Sevgilər var, hamı sevir. Qovuşur mu gəlin görək, birisi vəfasız çıxır, birisini alır fələk. Biri vardı, biri yoxdu. Uşaqlıqdan öyrənirik bir şeylərin yoxluğuna. Dünya özü bir nağıldı. Hər kəs nağıl qəhrəmanı. Bəzən işıqlı dünyadır, bəzən də qaranlıq olur. Nağıl var ki, şirin yuxu. Nağıl var, qorxulu olur. Bir nağılın başlanğıcı, digərinin sonu olur. Elvin Elxanoğlu qələmi.